Hər vaxtınız xeyir olsun. Mak efirdədir əziz gənclər və siz bilirsiniz ki, bizim studiyamızda ən maraqlı gənclər olur. Bütün Azərbaycandan bizə gənclər yazırlar və qonağımız olurlar. Elə ilk qonağımız da Lənkərandan gəlib, tarix müəllimidir. Gəlin onu sizinlə birlikdə qarşılayaq. Xoş gəlmişsən, buyurun. Həbib, xoş gəlmişsən. Çox sağ ol. Necəsən, özünü necə hiss eləyirsən? Normalam, yəni ümid edirəm daha yaxşı olacaq. Bilirəm ki, Lənkərandan yoldan gəlmişsən. Və istəyərdim səni tanıyaq. Mən səni tarix müəllimi kimi tanıyıram. Sən də özün haqqında danış, gənclər səni tanısın. Buyur. Mən 26 yaşım var. Astranın Şübi kəndində yaşayıram və artıq 3-cü ildir ki, Lənkəranın Ucqar Dağlıq Gəgiran kəndində tarix müəllimlərə çalışıram. Hı-hı. Və çalışıram ki, biraz modern dərs keçirim. Yəni, ən azından çalışıram. Artıq necə alınır bunu, daha insanlar daha yaxşı bilir. Və başdan başlayaq. Harada təhsil almışsan? Mən orta təhsilini öz kəndimdə almışam. Yəni 2008-ci ildə Şüvikən orta məktəbimi bitirdim. Hı-hı. Və elə həmin il Lənkəran Universitetinin tarix və ictimai ixtisasına daxil oldum və 2012-ci ildə məzun oldum. Bir müddət kompüter və eyni zamanda bizim bölgəmizlə bağlı etnografik və tarixi araşdırmalar falan etməyə çalışırdım, bir yazılar falan. Eyni zamanda mən tələbəlik dönəmində bir neçə müddət uşaqlarla birgə, yəni orta məktəb şagirdlərlə birgə olmuşdum. Yəni belə bir fürsət yaranmışdı. Group advisor olmuşdum uşaqlarla və 14-cü ildə artıq mən qərar verdim ki, mən artıq müəllim olmalıyam. 15-ci ildə müəllimlərin işə qəbul imtahanından keçib Ucqar Gəgiran kəndinə göndərildim və artıq 3-cü ildir ki, çalışıram ki, tarix müəllimi olaraq fəaliyyətimi davam etdirim. Aha. Hazırda isə bütün sosial şəbəkələrdə səndən danışırlar. Biraz çox böyüdürlər. Əslində adi şeylərdir. Niyə böyüdülür? Biraz az tətbiq olunur bu yeniliklər. Ona görə bəzən adi bir şey böyüdülə bilir. O qədər mən motivasiya oluram, yəni ruhlanıram. Bilirsiniz, Ucqar kənddə işləməyin özünə məxsus çətinləri var. Amma Ucqarlarda uşaqları sevindirmək daha asandır. Nəyə görə? Çünki məsələn, şəhərdə bir şagirdi sevindirməyimiz üçün müəyyən o kreativ işlər ki var, onlar bəlkə yetərli olmaz. Biz daha onu 5-10 qatına etməyimiz lazım. Amma Ucqarlarda təəssüf şagirdlərimiz bu şeyləri az gördüyü üçün adi bir tədbirimiz, bir tarix gecəsi olsun və ya bir onlarla çəkdiyimiz on-off olsun və s. Onları daha çox sevindirir. Aha. Müəllimli deyəndə ciddi peşə kimi səslənir. Bəli. Amma sənin belə bir kreativ ideyan haradan gəldi? Əslində, artıq Azərbaycan təhsil sistemində 10-cu ildir ki, kurikulum tətbiq olunur. Hı. Yəni, orada müəllim bələdçidir, şagird sərbəstdir və orada hər bir şagirdin bərabər hüququ təmin edilib. Yəni, təlimdə bərabər imkanların yaradılması adlanır. Şagirdin marağı nəyədirsə və o maraq nəyə doğrusa, o təmin edilir. Bugün bizdə də Azərbaycanda 10 ildir artıq bu sistem tətbiq olunur. Amma təəssüf ki, biraz praktiki olaraq, təcrübə olaraq bunu çox geniş tətbiqini görmürük. Bu da kadr çatışmazlığına bağlıdır. Aha. Yəni, bizim müəllimlərimizin... Onda elə çıxır ki, hansısa bir şagird desə ki, mən kosmonavt olacağım gələcəkdə, sən deyəcəksən ki, onda tarixi öyrənmə, otur. Bəli, mümkündür. Mən hətta dərsdən sonra ona kömək edə bilərəm ki, kosmonavta bağlı biz araşdırma eləyək, məsələn, internet üzərindən ola bilər. Aha, nə gözəl. Bu mümkündür, yəni bu qeyri-adi bir şey deyil. Bugün o şagird kosmonavt olub ona tarix öyrənmək lazımdırmı? Bu müzakirə oluna bilər təbii ki, amma bu uzun vədə üçün o qədər lazım deyil. Bu minimal öz ölkəsinin tarixini bilsin, Azərbaycanın keçmişini, bu gününü bilsin minimal şəkildə. Bu yetər. Yoxsa mən ona deyək ki, Əlcəzarda baş vermiş bir hadisə, Fransa inqilabının mahiyyəti, nə bilim, Amerikada baş vermiş istiqlal müharibəsi, bu ona nə qədər gərəklidir yəni? Bu sual oluna bilər, yəni bu müzakirə açıq bir məsələdir, sözü amma biz düşünürük ki, biraz istiqamətə doğru kömək eləmək lazımdır uşağa. Amma müasir müəllim bələdçidir. Biz bələdçi, şagirdi dərəsinin dərsində nə olacaq? Biz orada bələdçi nədirsə, biz də məktəbdə oyuq dərsdə. Bu o demək deyil, dərs anarxiyadır, xeyl. Sərbəstlik anarxiya deyil. Bizdə nə zaman anarxiya yaranır? Həmin o etik kodeks formalaşmadığı zaman. Şagird əgər cəmiyyətdə və ailədə etik kodeksi formalaşdırmayıbsa, o sərbəstliyi anarxiya kimi görür. Və artıq sinif idarə olmaz hala gəlir. O sinifi idarə olunan hala gətirmək üçün biraz da o etik çərçivələri qoymaq lazımdır. Sonra sərbəstlik. İşin bu tərəfi də var. O da deyilməlidir yəni. Nə gözəl müəllimlərimiz var.
Qayıdaq sosial şəbəkəyə. Yəni bir çox səhifələrdə sənin videon paylaşılır və həmin videoda sənin şəkillərin də var, selfie şəkillər. Və olduqca aktiv bir selfie istifadəçisən belə deyim. O ideyardan yarandı. Yəni şagirdlərlə yolda və s. Əslində, müəllimin iki qızıl qaydası deyilə bilər. İki qızıl qaydası, məncə. Bir, şagirdlərə sevgi və səmimiyyət yanaşılmaz. İki, nizam-intizam. Biz davamlı ikincini tuturuq cəmiyyətdə. Nizam-intizam. Amma birincini unuduruq. Amma bu, birinci olmadığı zaman ikinci uzun müddət effektli olmur. Eyni zamanda ikinci olmadığı zaman birinci uzun müddət effektli deyil. Bu, səmimiyyət və nizam-intizamı bərabər aparsaq, hər şey möhtəşəm olar. İnanın ki, belədir yəni. Bugün şagird davamlı belə oturub dərs almaq istəmir yəni. Bunu hamımız, heç birimiz istəmirik. Bir dərs boşluğunda bir selfie çəkirik, arada bir on-off çəkdik. Dünya praktikasında da bu var. Bizim ölkəmizdə kurikulum sistemi tətbiq edilir, buna icazə var. Yəni, təhsil nazirinin tətbiq edilir sistem buna imkan verir ki, biz həmin o yenilikləri burada tətbiq edək. Məsələn, deyək, battle dərs. Bu, yəni, iki qrup arasında sual-cavab şəkildə gedir. Əslində, orada biz beat qoyuruq, beat, yəni rap, fon müsiqisindən istifadə edirik və iki qrupdan sual-cavab edirik. Məsələn, xronologiya, hamımızın tarix dərsində xatırladığımız və bezdiyimiz bir şeydir də, xronologiya nə qədər əzbərdə olar. Biz onu rap-nə edirik bəzən. Məsələn, onu deyək, bir beat qoyuruq, onu battle formasına edirik və ya hər hansı bir mövzu var, deyək ki, ən son məsələn uşaqlarına keçdik, 1830-cu illər üsyanları Azərbaycanda çarizmə qarşı. Biz onu debat edirik. Bir qrup o təsdiqdir, bir qrup inkardır. Orada üsyan rəhbərlərinin apardığı siyasəti, apardığı üsyan necə idarə edilməsini müzakirə edirik. Və burada daha çox mahiyyət anlaşılır. Çünki biz o faktları əzbərlədə bilərik, amma mahiyyət anlaşılmasa uzun müddətdə effektli olmayacaq. Bəli. Biz mahiyyət, sonra o faktı öyrənəcəm onsuz da. Maraqlı məqamlarını danışmaq istəyərdim. Yenə də o videodakı, məsəl üçün, yol əhvalatları görmüşdüm. Bəli. Onlar haqqında danışmaq istəyərdim səninlə. Bəli, məsələn, ora marşrut işləmir o kəndə. Mərkəzdən 36 km yoldur. Öz evimdən orası 80 km yaxındır. Və sən qərar verdin ki, bir dəfə piyada, ya da bir dəfə yox. Yox, bir neçə dəfə olub. Necə olub? Məsələn, mən getmişəm ora, marşrut Niva deyək tapıb gedmişik. Birinci ilimdə xüsusən bir neçə dəfə oldu bu. Məsələn, elə gün olub ki, qar yağıb, mən çıxmışam yola. Səhər tezdən üçün getməliyəm də, qayıtmalıyam. Amma maşın olmayıb. Mən də yol tutmuşam, gəlmişəm. Deyək ki, məsələn, 10 kilometr, 11 kilometr, tamam orada palçıq yoldur da, həm 11 kilometri. 36 kilometrin 11 kilometri palçıq yoldur. Məsələn, qarla gəlmişəm bir dəfə və ya məsələn, orada bir müəllim olub, onunla piyada gəlmişəm. Olur belə şeylər, amma şagirdlər bizi motivasiya edir yəni. Şagirdlər. Cəmiyyətdə baxmayaraq ki, yanaşmalar bir mənalı deyil ətrafımızda da. Amma şagirdlər bir növməli motivasiyadır və təbii ki, dəstək olan bütün insanlar. Həbib, bilirəm ki, yay tətili boyunca sən bir yerdə oturmursan və çalışırsan ki, şagirdlərlə və başqa da layihələrlə, başqa işlərlə də məşğul olursan, bu haqda da bizə danır. Bu necə baş verdi? Bu da gözləndirilməz oldu. Mən ilk olaraq may ayının ikisində uşaqlarla on-off videomu yerləşdirdim sosial şəbəkəyə. Bunu dostlar paylaşdılar, sonra sağ olsun səhifələr paylaşdılar. Bu, birinci bundan oldu. Hələ həmin müddətlərdə bir nəfər mənə yazdı ki, mən istəyirəm ki, uşaqlara hədiyə göndərim. Nəyə hədiyə göndərə bilərəm? Kitab. Bəli, kitab hədiyə göndərdi, idman ləvazimatı hədiyə göndərdi. Amma biz bunu, biz bunların hamısını paylaya bilmədik. Nə etdik? Apardıq evə təbii ki, qoyduq. Yay da gəldi artıq tətil, uşaqlar yox. Mən də velosiped sürməyə xoşlayıram, yəni yay boyunca xüsusən velosiped sürməyə çox sürürəm, yəni Astarada kəndlərə, ya da park bulvara gedib gələm bu şəkildə, Astarada park bulvarda yəni. Yəni, şey olmasın, qarışmasın burayla, orada təzə bir bulvar açılıb. O şəkildə gəzirdim və fikirləşdim ki, bəlkə bunu uşaqlara paylaya bilərəm bu kitabları, onsa mən gəzirəm velosipedlə. Və sonra başladım paylamağa, bunun videosunu qoydum, bu da inanılmaz bir dəstək aldı. Və getdiyim kəndlərə ki, dost tanışlar var idi, deyirdim ki, uşaqları yığın, gələcəm. O cür də paylayırdım. Bir də məsələn, yolda haradasa uşaq çıxırdı qabağıma. Məsələn, yaxınlaşıb deyirdim ki, bir dəfə belə bir şey yaşandı. Dedim ki, kitab istəyirsəmi? Bir uşaq var idi. Dedi ki, neçəyə verirsiniz? Dedim ki, bu hədiyədir, hədiyə pulla verilmir yəni. Belə şeylər də olur. Nəsə, bu şəkildə də payladıq. Sonra başqa insanlara hədiyə verdilər. Hal-hazırda çoxlu kitab, testlər hədiyə verirlər. Davam edir bu. Biraz vaxtımız, dərslərinə bağlı vaxtımız azdır. Bir də biz universitetdən istəyirik tələbələrlə işləyək, könüllülər bir neçə nəfər. Ümid edirəm ki, bir aya, bir ay müddətində biz bu işi tənzimləyəcəyik və davam edəcəyik.
məsələn elə yer olub ki, oradan piyada keçmişəm. Sonra bu maşını keçən orada deyiblər ki, bax orada biz canavar görmüşdük. Vau, canavar, yəni o düz mənim asma çıxmayıb, amma deyiblər ki, bax orada var. Belə şeylər də var, amma təbii ki, o meşənin içidir də. Yəni meşə var, dağdır. Düz meşəli o qədər çox deyil, amma var. Bəlkə belə olur. Tez-tez piyada keçsən, heyvanlar da selfie, yəni selfie çəkdirə biləcəksən. Yəni o biraz last selfie, son selfie ola bilər. Bunu olmasını istəmirik yəni. Həbib, gələcəkdə nə ideyaların, nə planların var? Bayaq dediyim kimi bu kitab paylama işini davam edəcək. Məktəblərdə bu işi davam edəcək. Testlərdir. Artıq qəlbin komandanız böyüyür. Çalışacaq ki, tələbələrlə işləyək. Bəli, ümidimiz var ki, yaxın aylarda bu işi nizamlayacaq. Yəni tələbə könüllü tələbələrlə. Gələn yayda velosipedlə istəyirik. Bu ildə iki nəfər gəldi bizə qoşuldu. Gələn yayda istəyirik ki, bəlkə bir bu veloqrup olar, 2-3 veloqrup. Hədiyyələrimiz çünki çoxdur, verən çoxdur. Testləri, kitabları o şəkildə paylayarıq. Bu dərs müddətində bunu davam edə bilərik. Eyni zamanda battle dərsi təkmilləşdiririk. Çalışırıq ki, bunu biraz daha yaxşılarla gətirək. Debat dərsləri artırırıq. Rollu oyunlar olsun dərslərdə, yəni tarixi səhnəciklər olsun. Çox adi bəzən olur, bəzən orta səviyyəli olur. Müzakirələr olsun və s. və s. Bunları çalışacaq, inkişaf elətdirək. Və hər halda ümid edirəm ki, başqa yeni metodlarda da işləyəcəm. Yəni, ağlımda var bir-iki metod. Bir metod var, ümid edirəm o da alınacaq. Və biraz bu battle dərs haqqını demək istəyirəm. Bu, bir çoxları müsbət qarşılayır. Bəzən isə deyirlər ki, bu dərsdə əyləncə varsa, bu necə dərs ola bilər? Dərsdə musiqi varsa, bu necə dərs ola bilər? Bu, əslində belə deyil. Bu, doğrudan dünya praktikasında da bu sübut olmub ki, dərsdə əgər fondan, yəni bitdən istifadə edilirsə və onun fonunda dərs keçilirsə, bu, uşaqlara daha rahatlıq verir. Uşaqlar dərsdə daha aktiv olur. Biz bunu doğrudan praktikada görürük. Və eyni zamanda da müasir dərsin əsas xüsusiyyətlərindən biri həm də əyləncəli olmasıdır. Əgər o dərsdə əyləncə varsa və həm də öyrədicidirsə, o zaman o keyfiyyətli dərs sayılır. Yoxsa o dərs sadəcə əyləncədirsə və ya sadəcə öyrədicidirsə, o keyfiyyətli dərs sayıla bilməz. Əyləncə və öyrədici bu iki xüsusiyyəti özündə birləşdirən dərslər keyfiyyətli dərs sayılır və battle dərsi o onlardan biridir. Bu Azərbaycanda çox az tətbiq olunur. Mən bildiyim qədərincə tarixi heç tətbiq edən yox idi. Yəni Uzqar kənddə bunu çalışdıq, elədik. Bu hər gün battle dərs keçmir təbii ki. Bu arada bir olur. Yəni biraz aktivləşdirmək, biraz dərsdə daha canlılıq. Çünki orada hamı iştirak edir. Orada yatan şagird, bezən şagird olmur. Ona görə müsbət olduğunu düşünürəm. Bir çox gənc müəllimlər indi bilirəm ki, regionlarda çalışırlar. Bəli, bəli. Və hansı müsbət tərəfləri var bunun? Ümumiyyətlə mən biraz yəni pafosla danışmaq istəmirəm, açıq danışım. Müəllim olmaq istəyən bayaq bir şey dedi. Yəni müəllimin iki qızıl qaydası var. Bir sevgi, səmimiyyət, bir də nizam intizam. Yəni bu işə sevgisi varsa, uşaqlarla işləmək istəyirsə, səbirlə və sevgi ilə uşaqlarla işləyəcəksə, çünki uşaqları adi bir şeylə sevindirmək mümkündür. Amma biraz səbir lazımdır. Çünki uşaq zaman-zaman ola bilər ki, insanı səbirsizləşdirə bilsin. Yəni uşaqdır da bu mümkündür. Əgər bu uşaqların işləmək sevgisi varsa, əvvəlcə bunu fikirləşsin, bunu artıq beynini, psixoloji olaraq özünü hazırlasın, sonra getsin müəllim olsun. Bu var. Bir ikincisi də ki, ucqar kəndlərdə olsun, ümumiyyətlə kəndlərdə işləməni şəhərdə də olsun. Müəllim işləyən adam, əgər o səmimiyyətlə, sevgi ilə gedirsə, o mütləq uğur qazanacaq. Çünki onun motivasiya mənbəyi şagirdlərdir. Onu rəhbərlik sıxa bilər, mümkündür. Onu kollektivi ona mənfi yanaşa bilər. Bu kollektiv bəzən qəbul eləmir, bəli. Bəzən mümkündür yəni. Amma onu şagirdlər qəbul edəcək. Və hətta tənəffüsdə belə o müəllimin ətrafında olacaq o şagirdlər. Bunu əminliklə biz deyə bilərik. Bugün gənc müəllimlər bunu bilirlər. Yəni, o aktiv olan, şagirdə sevgi ilə yanaşan gənc müəllimlər. Ona görə şagirdlərlə dostlaşsınlar yəni. Şagirdlə dost olmaq o demək deyil ki, orada nizam-intizam pozulur. Xeyr, biz şagirdlə dost olduğumuz zaman biz onun həyatın o mənfi, müsbət tərəflərini daha yaxşı göstərə bilərik. Bugün məktəb həyata hazırlanmamalıdır, həyatın özü olmalıdır. Belə bir şey var. Məktəb əgər həyatın özü olmaq istəyirsə, o zaman biz şagirdlə dost olmalıyıq ki, o həyatın özünü ona göstərə bilək. O yüzden mən fikirləşirəm ki, müəllimlər bu düşüncəyə getməlidir və eyni zamanda da fikirləşməlidirlər ki, həmin ucqarlardan, həmin o kəndlərdən, həmin kəndlərdən necə o bir söz var, cövhərlər var yəni, orada potensial uşaqlar var. Amma biz onları ortaya çıxara bilsək, onların içərisində bəlkə də həkim, mühəndis, müəllim, bəlkə də gözləmədiyimiz şəkildə bir mühəndis, bəlkə bir çox arzusunda olduğumuz bəlkə bir IT mühəndisi. Yəni, bütün bunlar nə qədər ölkəmiz üçün, bizim cəmiyyətimiz üçün lazımlı bir şeydir, bunu hamı bilir. Və onu biz oralardan çıxara bilərik. Çünki şəhərdə onsuz da uşaqların bu cür imkanları var. Amma orada uşağın çox kitaba əli çatmır, əlavə vəsaitə, əlavə testə, az çatır.
internetə çıxış imkanları bəzən var, düzdür, amma düzgün istifadəni bilmirlər. Bu şəhərdə də bu problem var. Biz ona internet resursundan düzgün istifadə etməyi göstərməliyik. Hə, bunu bilməliyik, sonra göstərməliyik. O da bu ayrı bir məsələ. Eyni zamanda biz şagirdlərimizə həm müasirliyi, həm də o mənəvi dəyərlərimizi aşılamalıyıq. Bunun üçün biz şagirdlərə dost olmalıyıq da, yəni. Bunun başqa yolu yoxdur. Əlbəttə. Həbib, sənə çox sağ ol demək istəyirəm ki, sən gəldin. Təşəkkür edəm. Və mənimlə bu cür gözəl söhbət apardın. Bildirəm, elə olub. Və inşallah səni artıq şagirdlərlə birlikdə gözləyirəm. Bizim studiyamızda. Və onlarla birlikdə və səninlə birlikdə bir söhbət çəkdik. Çox güzel olardı, həqiqətən. Çox sağ olun. Bu sürpriz oldu bu arada. Çox sağ ol, Həbib. Siz sağ olun, minnətdarım hər birinizə. Növbəti qonağımız Nuranədir. Onu tanıyacaqsınız və onunla bağlı bir sürpriz olacaq. Nuranə, xoş gəlmişsən. Nuranə, xoş gəlmişsən. Xoş gördük, Riyad. Səni görməyə çox şadam və istəyərdim ki, gənclər səni tanısın, öz adını denən, harada oxuyursan, yaşını və s. Buyur. Mən Nuranə Babayeva, 24 yaşım var. Bakalavr təhsilimi Bakı Slavyan Universitetində almışam. Roman-German dilləri üzrə filologiyanı bitirmişəm. Daha sonra Azərbaycan Dövlət İqtisad Universitetinin MBA üzrə biznesin təşkili və idarə edilməsi fakültəsinə daxil olmuşam. Və ondan sonra Litvaya gedib çıxdın. Bəli. Bir il yarım təhsil aldım İqtisad Universitetində. Daha sonra isə müraciət etdim Almanya və Litvaya. Birinci cavab deyək ki, Litvadan gəldi və mən qrantla 6 aylıq mübadilə proqramı ilə getdim Litvaya, Mikolas Romeris Universitetinə. Orada da, şəhəri. Bəli, orada da menecment üzrə ixtisasımı davam elədim və bitirdim, qayıtdım Bakıya. Aha. Oranın təhsil həyatından, oranın tələbəli illərindən danış bizə. Oranın təhsil həyatından əslində çox da ciddi fərqlər yoxdur. Çünki MBA fakültəsi beynəlxalq bir fakültədir. İstər bizdə çox yüksək səviyyədə keçirilir, istər orada. Təbii ki, fərqlər var idi. Tələbəliyə rəng qatdı. Həm xarici ortam, beynəlxalq mühit, dünyanın hər yerindən tələbələr var idi mənim qrup yoldaşlarım. Azərbaycanlı o qrupda mən idim. Aha. Yəni, çox maraqlı keçdi. Bəs orada qazandığın dostluqlar indi də davam edir? Əlbəttə davam edir. Elə iki həftə bundan əvvəl Londondan və Litvadan qonaqlarım gəlmişdi. Universitetin nümayəndəliyi idi və orada təhsil alan tələbələr var idi. Aha. Hansı ki, onlarla biz burada iki gün onlarla vaxt keçirdim. İstər şəhərimizi bacardığım qədər çox gəzdirdim. Həm bizim milli mətbəximizdən datdılar yeməklərdən. Aha. Çox gözəl iki gün keçirdilər. Məncə iki gün azdır bizim şəhəri tanımaq üçün. Çox azdır. İnanın ki, heç özləri getmək istəmirdilər. Aha. Yəni ki, mən əminəm ki, onlar yenə gələcəklər. Aha. Bu Azərbaycan gələndə artıq belə düşündülər. Bəs sən artıq orada olanda və auditoriyaya girəndə deyəndə ki, mən Azərbaycandan gəlmişəm, mənə maraqlıdır ki, onların təəssüratları hansı idi və ümumiyyətlə nə eşitmişdilər bizim ölkə barədə? Riyad, maraqlısı ondadır ki, Azərbaycanla Litvanın dostluq əlaqəsi çox güclüdür və şansım deyərdim ki, gətirmişdi onda. Onlar Azərbaycan haqqında çox şey bilirlər. Elə başlayaq, birinci universitetdə ilk dərs günü müəllim məndən Azərbaycanlı olduğumu soruşanda ilk cümləsi oldu ki, Dağlıq Qarabağ məsələsi sizdə var idi. Mən cümləmi başlamamış, artıq aha. yanımdakı tələbələr başladılar ki, bəli, Azərbaycanda bu problem var filan. Mən gördüm ki, ətrafdakı insanların məlumatı var və Azərbaycanı tanıyırlar. Onlar Eurovision-dan danışdılar ki, hansı ki, gəlmişlər izləməyə. Aha. Hələ o vaxtdan təəssüratları çox güclüdü. Həm formulanı bilirlər, bizdə keçirilir. Həvəskarları danışırdılar ki, biz Azərbaycanda olmuşuq filan. Çox sevindirici bir aldı. Artıq Vilnius-da yaşayanda o şəhərdən danış, o ölkədən danış. Sənə hansı çətinliklər görmüşsən və ümumiyyətlə darıxırdın mı doğmalar üçün, dostlar üçün? İlk dəfə deyək ki, təyyarədən enəndə artıq biz şok yaşadıq, mənfi 17 dərəcəyə düşdü. Aha. Bizdə hava o qədər də çox sərt keçmirdi, yəni qış o qədər sərt olmurdu. Yəni birinci bizi şoka salan oldu ki, aha. burada çox soyuqdur, burada necə qalacaq? Təbii ki, sonra getdikcə uyğunlaşdıq. Amma bir məsələ var idi ki, nə qədər uyğunlaşsan da bizim ölkənin insanlarımızın olan istiliyi üçün sən orada darıxırsan. İstərsəməz yeməklərimiz üçün darıxırıq. Bizim mətbəx həqiqətən də mən deyərdim dünyanın ən gözəl mətbəxidir. Ən çox çətinliyi, yəni tələbə olaraq biz burada çəkirdik. Aha. Amma başqa belə çox, yəni ki, gözəl ölkədir.
Nuraynə, bəs İtaliyaya necə gedib çıxdın? Riyad, İtaliyaya biz Avropa Komissiyasının təşkil etdiyi bir proyekt var idi ki, biz orada iştirak elədik. Azərbaycandan iki nəfər idi, biri mən idi. Hardasa 8 günlük bir layihə idi. Bu layihədə yer aldım mən də. 2 günlü başlanğıc və bitmə oldu Milanda, amma təlimin özü keçirildi Sardinyada. Bizim üçün çox həm ölkə olaraq çox gözəl ölkədir, həm təlimin deyək ki, çox maraqlı oldu. Çünki ilk dəfə idi mən beynəlxalq konfransda iştirak edirdim. Ümumiyyətlə, layihənin mahiyyəti nə idi? Layihənin mahiyyəti xüsusi qayğıya ehtiyacı olan insanlara məhdudiyyətsiz imkanlar idi layihənin adı. Yəni onlar baxmayaraq ki, xüsusi qayğıya ehtiyacları var, amma hər normal insanların necə deyək, görə bildiyi hər bir işi görürdülər. Məsələn, eşitmə əngəlli insanlar var idi ki, danışa bilmirlər, eşidə bilmirlər, amma musiqi üzərində elə xoreoqrafiyalar qurub təqdim edirdilər ki, yəni biz özümüz görəndə şoka düşmüşdük ki, yəni həqiqətən də onlar üçün elə şəraitlər yaradılıb ki, yəni çox gözəl keçdi. Və artıq o layihə bitirəndən sonra sən qayıtdın? Litvaya yenidən qayıtdım, bəli. Litvada da imtahanlarımız yekunlaşandan sonra sertifikatlarımızı aldıq və yenidən qayıtdıq Azərbaycana. Xaricdə təhsil, Riyad, təhsil məsələsi ilə bağlı tələbəyə yalnız 30% nəsə qata bilər. Yerdə qalan 70% isə onun dünya görüşünə təsir edəcək. İstədiyi ölkəyə oradan çıxa bilərlər. Biz vaxt baxımından 6 ölkəni gəzə bildik Avropada. Amma yəni, əgər vaxtını düzgün bölə bilsələr tələbələr, daha çox yerlərə gedə bilərlər. Və bu onların həm dünya görüşünə olsun, həm fərqli mədəniyyətlər, fərqli millətlərlə tanışdığına onlara çox şey qatacaq. Nuraynə, hansı başqa maraqların var? Ola bilsin idman, rəsim çəkmək və s. musiqi? Rəsim çəkmək, düz vurğuladın, mənim ən sevimli məşğuliyyətlərimdən. Yəni, boş vaxt tapanda ən çox rəsim çəkməyi xoşdurum. Həm psixoloji olaraq rahatlıq tapıram. Bəli, həm psixoloji olaraq rahatlıq tapıram bir növ, həm də sakitləşirəm, sevirəm bu işi. Ondan əlavə vaxt olduqca badmintonla məşğulam. Uşaqlıqda daha profesional şəkildə məşğul olurdum. Yəni, böyüdükcə işlər artdı, həm təhsillə bağlı daha çox yer ayıra bilmədim həyatımda ona. Məncə, çox gözəl idman növüdür. Mən də onu uşaqlıqdan xoşlayıram və həmişə də oynayırdım. Bir sualım da var. Çox maraqlı bir sualdır və yəqin gənclərə də çox maraqlı olacaq bu sual və sualım. Aparıcı olmaq istəyirsən? Riyad, televiziya mənim üçün çox doğma bir məkandır. Çünki mən artıq 7 ildir bu sahədə çalışıram. Həm təhsil, həm iş. Ona görə fərqli bir şey deyil mənim üçün. Yəni ki, sevdiyim bir işi görəcəm. Aha. Və sürpriz dediyim məqamı istəyirəm açıqlamaq. Nuranə bizim aparıcımız olacaq. Çox sağ ol təqdimatın üçün və dəvətin üçün. Bəli, gənclər artıq səni bugün də tanıdı və inşallah gələn verilişlərdə səni daha yaxından tanıyacaqlar. Və nəhayət ki, səni dəvət edirəm mərkəzə və istəyərdim ki, Nuranə bir sürprizi də açıqlasın. Dostlar, biz bugün Riyadla sağollaşırıq, çünki o təhsilini xaricdə davam etmək üçün burada olmayacaq gedir. Riyad, sənə uğurlar arzulayırıq, yolun açıq olsun. Gələndən sonra da mütləq səni gözləyəcəyik, Magda. Çox sağ ol, mən bu studiya üçün çox darıxacam və xüsusilə sizə görə gənclər, sizin üçün mən çox darıxacam və scenarini ötürürəm Nuranəyə. Nuranə, buyur. Çox sağ ol, Riyad, sənə də uğurlar. Çox sağ ol. Sağ olun, dostlar. Sağ olun, dostlar. Görüşənə dək. Hələlik.